Bu il Şuşada san xidmət fəaliyyətə başlayacaq. Bu barədə Prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin sədri Ülvi Mehdiyev jurnalistlərə açıqlamasında deyib. Şuşa şəhərində bilirsiniz, hal-hazırda işlər gedir, orada olacaqdır. Bu il ərzində eyni zamanda gələcək illərə Ağdam, Cəbrayıl və Laçın şəhərlərində regional asan xidmət mərkəzləri fəaliyyət göstərəcəkdir.